Selam izleyiciler. Bu videoda sizinle önceden paylaştığım mevzu sınavını izah edeceğim. İzah etmeden yine kaydedirəm ki, bu tip sualların PDF'in WhatsApp grubunda paylaşıram. İstəsəz açıqlamada məlumatı yerləşdirəcəm. Ətraflı məlumat üçün mənim özümə yaza bilərsiniz. Başlayaq ilk sualla. Cismin koordinatının zamandan asılı qrafiki verilmişdir. 4 saniye içinde cisim yola göre orta sürətini hesaplayın. Önce cismin 4 saniye getdiği yolu tapmalıyıq. Baxırıq ki, cisim 4'ten başlayıb 10'a gedib, yəni 6 metr x oks istiqamətində gedib. Sonra 10'dan başlayıb 8'e gəlib, 2 metrdə x oxun əksinə. Ümumi yolu tapanda L bərabərdir 8 metr. Yola görə orta sürəti tapanda 4 saniyədir. L bölünsün T'dir. 8 bölü 4 bərabərdir 2 metr bölü saniye. B variantı. İkinci sual. O mərkəzdən keçən ox ətrafında sabit tezliklə fırlanan diskin tezliyi sabitdir. M bərabərdir konusudur. A nöqtəsindəki xətti sürəti 6 metr bölü saniyə olarsa, K nöqtəsindəki xətti sürəti tapın. Öncə tezliyi olan sürət üstünə yazsaq, 2 pi r vurax n, yəni v radiusla düz mütənasibdir. A nöqtəsinə qədər məsafə, OA məsafəsi 10 santimetrdir, AK 30'dur. Deməli, OK məsafəsi bərabərdir 40 santimetr olacaq. Xətti sürət və radiusla düz mütənasibdir. Ona görə yaza bilərik ki, əgər 10'a 6 uyğundursa, 40'a x uyğundur. Buradan da x'i tapanda verir 24 metr bölü saniyə. Yəni, radius 4 dəfə artdığına görə, sürət də 4 dəfə böyük olur. Fərqli suallardan biridir. Qarşılıq təsirdə olan iki cisim kütlələrin nisbəti M1 bölü M2 4'te 1 olarsa, bu cisimler arasında qarşılıq təsir qüvvələrinin F2 bölü F1 nisbətini tapın. Birincisi, deməli, burada Newton 3. qanunu nəzər almalıyıq. Ya belə yazaq, M1 bölü M2 bərabərdir A2 bölü A1'ə, yəni kütlə ilə tərcif tərs mütənasibdir. Yəni, bu nə deməkdir? M1 A1 bərabərdir M2 A2'ye. Ama ümumilikdə Newton 3. qanununa göre, əgər iki cisim qarşılıqlı təsirdədirsə, F2 bölü F1 həmişə 1'e bərabərdir. Yəni, təsir və iki təsir qüvvələri həmişə modulca bərabər olur. Cavab C bəndidir. Kütlələrin burada heç bir önəmi yoxdur. Sonra daha bir sual. Kütləsi 40 kilogram olan cisim sürəti bərabər yavaşın hərəkət edərək 20'den 10'a kadar azaltmıştır. Sürtünme kuvvetinin gördüğü işi hesaplayın. Sürtünme kuvvetinin gördüğü iş itirilen enerji beraberdi. Ona göre de biz A beraberdi. Delta kinetikten yazabiliriz. MV kvadratı bölü 2 çıxılsın. MV sıfırın kvadratı bölü 2. Buradan M bölü 2'ni çıxardırıq mötərizə xaricinə. V kvadratı çıxaq. V sıfırın kvadratı. Kinetik enerji haqda teorimdir. Kütləsi 40 kilogramdır. Son sürət 10'dur. 10'un kvadratı 100. Başlanan sürət 20'dir. V0 20'nin kvadratı 400. Burada alınır 20. Yəni 42'ye böldük. 20 vura mənfi 300. Bu da bərabərdir. Mənfi 6000 joule. Mənfi 6 kilo joule. Bu bəli. Sürtünmənin işi itirilən mexaniki enerji, yəni kinetik enerjinin əks ticarədə dəyişməsinə bərabərdir. Kinetik enerjinin dəyişməsinə bərabərdir. Sonra çevrə və bərabər sürətlər gedən cismin təsir edən əvəzləyici qüvvə və cismin sürəti K nöqtəsinə hansı istiqamətdə yönəlir? Sürət həmişə toxunan istiqamətdə yönəlir, yəni V toxunandır. Əvəzləyici qüvvə isə həmişə təcil istiqamətində. Yəni, çevrədir isə mərkəzə yönəlir. O səbəbdən də F-ə 2 uyğundur, yəni mərkəzə doğru olan. V-yə də uyğundur 3. Çünki sağ əqrəbin əksinə fırlanır və toxunana düşür 3 istiqamətində. F-ə 2, V-yə 3. Cavab C variantıdır. Sonra
1, 2 və 3 cisimləri yer ətrafında dairəvi orbitlər üzrə hərəkət edirlər. Bu cisimlərə yer tərəfindən təsir edən ağırlıq qüvvələri arasında hansı münasibət doğrudur? Ağırlıq qüvvəsinin düsturu yazsa, F ağırlıq bərabər mg. Bu da gh, yəni g-nin yerinə gh yazsa, m g vuraq böyüyüb, bölək r üstə gəl h-ın kvadratı. Yəni, yerdən uzaqlaşdıqca ağırlıq qüvvəsi də azalır. Ona görə eyni dairənin üzərində olanlar eyni olacaq. Yəni, 1 və 3 bir-birinə bərabərdir və kiçikdir 2-dən. F1 bərabərdir F3-ə və kiçikdir F2-dən A variantı. İki daha yaxın olduğuna görə daha böyükdür. Verilmiş trayektoriya üzrə bərabər sürətli hərəkət edən cisimin qeyd olunmuş nöqtələrdə keçən anda çəkilər arasında hansı münasibət doğrudur? Burada 3 hal verilmişdir. Birincisi çökük körpüdür. İkinci üfüqi yoldur. Üçüncü qabarıq körpüdür. Çökük körpüdə çəkinin düsturu yazsaq P1 bərabər M J üstə gəl V kvadratı bölək R-dir. Üfüqi yolda çəkinin düsturu yazsaq P2 bərabərdir MJ-dir. Qabarıq yolda çəkinin düsturu yazsaq P3 bərabərdir M J çıxılsın V kvadratı bölək R-dir. Yazdığım ifadələrdən də müqayisə eləsək, ən böyüyü deməli çökük körpü olacaq. Ona görə P1 böyükdür. P2-dən O da böyükdür, P3-dən ən kiçiyi qabarıq çöpüdür. 1 böyükdür, 2, o da böyükdür, 3-dən A variantı. Elastik qüvvəsinə aid bu da bir fərqli sualdır. Tarazlıqda olan çəkisiz yayın yüklə birlikdə və yüksüz vəziyyətləri təsvir olunmuşdur. Yayın sərtliyi 600 Nm metr olarsa cismin kütləsini hesablayın. Öncə yayın birinci vəziyyətinə baxırıq. Üzərində cisim olanda 30 cm, cisimsiz vəziyyət 50 cm-dir. Deməli, delta x-i tapsaq, x minus x0, 50-dən də çıxırıq 30-un, bərabər 20 cm, yəni 0,10-da 2 metr. Yayı 20 cm sıxan bu M kütləli cisim idi. Ona görə yazırıq mg bərabərdir, k vuraq delta x-ə. Buradan m-i tapanda m bərabərdir. K vuraq delta x bölünsün j. Yəni, K-nın qiyməti 600-dür. 600 vuraq 0,10-da 2 bölünsün 10. Burada ixtisar apardıq. 60-ı da 0,10-da 2 oranda verir 12 kilogram. A variantı. Burada əsas məsələ odur ki, yayı burada 20 cm sıxan, yəni 50-dən 30-a gətirən M kütləli cisimdir. M kütləli cismə təsir edən, daha doğrusu, ağırlıq qüvvəsi, yəni MJ. Ona görə biz MJ-ni K delta X-ə bərabər edirik. Yay yük sistemi 2 metr bölək saniyə kvadrat təcillə şaqil yuxarı hərəkət etdirir. Yükün kütləsi 2 kilogram olarsa, yayda yaranan elastiklik qüvvəsini hesablayın. Şaqil yuxarı yönəlmiş təcillə hesab burada hərəkət edilirsə, F elastiklik bərabərdir M, J üstə gələdi. Çünki yaydakı elastiklik qüvvəsi yükün çəkisinə bərabər olur. Aşağı çəkən yükün çəkisidir. Buradan da kütləsi deməli, 2 kilogramdır. 10 üstə gəl 2. Bu da verir 24 Newton. A variantı. Müəyyən hündürlükdən sərbəst düşən 5 kilogram kütləli cisim yer səthindən 4 metr hündürlükdə kinetik enerjisi potensial enerjisindən 2 dəfə çoxdur. H bərabərdir 4 metr olduqda, y kinetik bərabərdir 2y potensialdır. Burada şərtdə deyir ki, potensial enerjisindən 2 dəfə çoxdur, cismin tam mexanik enerjisini hesablayın. Öncə biz y tamın düsturu yazsaq, y tam bərabərdir y kinetik üstə gəl y potensial, kinetikin əvəzinə 2y potensial yazsaq, bu da 3y potensial edir. Yəni, 3mgh. Kəmiyyətləri yerinə yazırıq. 3 vuraq, kütləsi 5 kilogramdır. 5
vurulsun 10, taş da açı 4 metredir. Burada 5'i 3'e vururuz, 15, 150, 150'ni de 4'e vuranda verir 600 joule. D variantı. Burada. İçerisinde su olan menzurkaya 5 cisim salınmışdır. Menzurkanın göstərişinə əsasən onun xətasını və cismə təsir edən arximet qüvvəsini müəyyən edin. Öncə xətanı hesablarında xətanı tapmaq üçün ixtiyari iki bölgünü götürüb böyükdən kiçik çıxaq. Məsələn, 80-dən 70-in çıxırıq, bölürük ortadakı xırda bölgüləri sayını. Bölgü dediyim xətlər arasındakı məsafədir. 1, 2, 3, 4 və 5. Onu 5-ə böləndə 2. Bir bölgü 1-dir, xəta bir bölgü qiymətinin yarısıdır, yəni 2-ni 2-yə bölürük 1. Deməli, xətası 1-dir. Sonra biz burada cismin həcmini tapsaq, baxırıq ki, əvvəlcə 50 kub santimetr idi. Cismi salandan sonra olub 70 kub santimetr, deməli, V cisim bərabərdir. 70 çıxaq 50, bu da bərabərdir, 20 kub santimetr. Cismin həcmi 20 kub santimetrdir. Və biz bundan istifadə edib Arximet qüvvəsini tapsaq, F Arximet bərabərdir, Rho maye V cisim J, mayenin sıxlığı 1000-dir, yəni 13-3-dür, J 10, həcmi də 20 kub santimetr, bunu yazırıq 20 vuraq 10 üstü, mənfi 6. Burada 10 üstü 3 üzərinə bir gəlir 10 üstü 4, bir də buradan gəlir 10 üstü 5, deməli qalır 2 vuraq 10 üstü, mənfi 1, bu da 0,2 newton. Xətası 1 oldu, Arximet qüvvəsi də 0,2 newton. Arximeti tapmaq üçün öncə menzurkadan istifadə edib cismin həcmini tapdıq. Həcmi tapmaq üçün fikir verir ki, başlanğıcında menzurkada 50 kub santimetr su var. Cismi atandan sonra 70 olub, deməli bunların fərqi cismin həcmindədir. Sonra Romaya V cisim J-dən Arximet qüvvəsini hesabladıq. Aerohidrostatik ait başqa bir sual, birləşmiş qablar qanlı. Birləşmiş qablarda neft sütununun hündürlüyü 40 cm olarsa, su sütununun hündürlüyünü hesablayın. Birləşmiş qablarda hündürlüklə sıxlıq tərs mütənasibdir. Ona görə Rho neft vurulsun H neft bərabərdir Rho su vurulsun H su. Bizdən su sütununun hündürlüyünü istəyir. Buradan H su tapsaq Rho neft vurulsun H neft bölünsün Rho su. Kəmiyyətləri yerinə yazırıq. Neftin sıxlığı 800, neftin hündürlüyü burada verilib H1 40 cm, suyun sıxlığı isə 1000. 3-0 ixtisar aparsaq verir 32 cm. Yəni sıxlığı böyük olanın hündürlüyü kiçik olur. Suda tarazlıqda olan eyni həcmli cisimlərin sıxlıqları arasında hansı münasibət doğrudur? 2 və 3 mayenin daxilində üzdüyünə görə Rho 2 bərabərdir Rho 3. Çünki hər ikisinin sıxlığı mayenin sıxlığına bərabərdir və Rho 1 kiçikdir. Çünki sıxlığı az olan mayenin səthində olur. Tək-tək müqayisə eləsək, Rho 2 bərabərdir Rho maye. Rho 3 bərabərdir Rho maye, çünki daxildə üzürlər. Rho 1 kiçikdir Rho maye, mayenin sıxlığından kiçikdir. Ona görə 2 bərabərdir 3-ə və böyükdür 1-dən. C variantı. Statika mövzusuna bir sual. 9 kilogram kütləli cismi çəkisiz linkin hansı nöqtəsindən asmaq lazımdır ki, link tarazlıqda qalsın. Bölgülər arası məsafə eynidir. Burada linkin tarazlıq şərtinə görə 12 kilogramın qoluna baxırıq. Burada 3 damadır. Və biz momentlər qaydasına görə yazırıq 3 vuraq 12 bərabərdir 9 vurulsun x-ə. Və buradan x-i tapanda 36 bölək 9 bərabərdir 4. Deməli, 9 kilogramın qolu 4 olmalıdır. Buradan tapsaq 1, 2, 3 və 4. Gəlir düşür 2 nöqtəsinə.
Biz 9'u 2 nöqtəsindən açsaq, qolu 4 olduğuna görə 4 dəfə 9'um da 36 eləyəcək. Burada da 3'dür, onun için de 3'e vuranda 36 eləyir. Link tarazıqda qalır. Kütləsi 60 kilogram olan cismi tarazıqda saxlayan F qüvvəsinin modulunu hesablayın. Blokların çəkisi və sürtünmə nəzərə alın. Burada cismi yuxarı çəkən ipləri sayırsaq 1, 2, 3 və 4. Yəni 2 dənə tərpənən blok var. Yuxarı çəkən 4 ip olduğuna görə 4 dəfə qazanc verir. F bərabərdir MJ bölən 4-ə. 60 kilogram 600 verir. 600-ü 4-ə böləndə verir 150 Newton. 4 dəfə qazanc verir, yəni qüvvəni 4 dəfə azaldır. Daha bir fərqli sual statikayır. O mərkəz ətrafında fırlana bilən bir cins disk tarazıqda saxlayan F2 qüvvəsinin qiymətini hesablayın. Buna ikinci növ link kimi baxırıq. Dayaq nöqtəsi mərkəzdədir. Burada F1 qüvvəsinin qolu OA məsafəsidir. OA verilib 10 cm. F2 qüvvəsinin qolu isə deməli OB məsafəsidir. OB məsafəsini tapmaq üçün OB bərabərdir OA üstəgəl AB, yəni bu iki uzunluğun cəmidir. Bunları da toplayanda onun üstə 20 gəlirik, bərabərdir 30. Momentlər qaydasına görə qüvvə ilə qol tərs mütənasibdir. Yəni F1 vuraq 10 bərabərdir F2 vurulsun 30-a. Bu düsturdan biz F2-ni tapsaq, F2 bərabərdir, F1 vuraq 10, yəni 12 vuraq 10 bölünsün 30. 120-ni də 30-a böləndə 4 Newton. Və yaxud da diqqət eləsəz, F2-nin qolu 3 dəfə çoxdur, qol 3 dəfə böyük olduğuna görə qüvvə 3 dəfə kiçilir. Rəqs hərəkətə ait bir sual. K və L kənar nöqtələrində rəqs edən ipli rəqqasın rəqs amplitudunu hesablayın. Bu ipli rəqqas verilir. Fərqi yoxdur. Riyazi rəqqasla götürə bilərsiniz bunu. Burada amplitud tarazlıq vəziyyətindən maksimum uzaqlaşdığı məsafədir. Tarazlıq vəziyyəti düşür 20 nöqtəsinə. 20-dən ən çox kənara çıxdığı məsafə ya 30-a qədərdir, ya da 10-a qədərdir. Bu da verir. Birini götürürük. Məsələn, 30-dan 20 çıxırıq, bərabərdir 10 desimetr. Deməli, rəqqasın amplitudu tarazlıqdan maksimum uzaqlaşdığı məsafə 10 desimetrə bərabərdir. Səs mənbəyindən dağa qədər olan məsafə 680 metrdir. Əks hissədə nəticəsində dalğada əks olunaraq qayıdan səs, dağdan əks olunaraq qayıdan səs siqnalı ən tez nə qədər vaxtda mənbə tərəfindən qəbul olunur? Bu sualda tapmaq üçün, deməli, əks-sədə düsturundan istifadə edirik, yəni səs lokasiyasından S bərabərdir, VT bölünsün 2. Bu düsturdan T-ni tapanda T bərabərdir, 2S bölək V-yə. S olan məsafədir, yəni 2 vura 680 bölünsün V-dəki 340-dır səsin havada sürəti. Buradan ixtisar aparanda 2 düşür, bu da verir 4 saniyə. Ən tezi 4 saniyə gəlib çata bilər. Çünki səsin həm getməsi, həm də qayıtması olduğuna görə VT bölü 2 düsturundan istifadə edir. Yəni eyni yolu həm gedir, həm də qayıdır. Kütləsi 5 kilogram olan cisim şaqılı aşağı istiqamətdə 4 metr bölək saniyə təcillə hərəkət edir. Bu cismə havanın göstərdiyi orta müqavimət qüvvəsinin qiymətini hesablayın. Bu sualı həll etmək üçün öncə cismin hərəkət tənliyini yazırıq. Cisim aşağıya doğru düşür. O zaman yazırıq MA bərabərdir MJ, yəni ağırlıq çıxılsın F müqavimət. Çünki cisim aşağı düşürsə aşağı doğru çəkən ağırlıq qüvvəsidir və hərəkətin əksinə müqavimət qüvvəsi yaranır. Ümumiyyətcə, müqavimət qüvvəsi həmişə hərəkətin əksinə olur. Yəni, cisim aşağı düşəndə müqavimət yuxarı, yuxarı qalxanda aşağı olur. Və bu düsturdan, bu hərəkət tənliyindən müqavimət qüvvəsini tapsaq, MJ çıxılsın MA-nı. Yəni, kütləsi 5 kilogramdır, 5 dəfə onun 50, çıxılsın MA-dakı 5 vuraq 4. Təcili 4 verir.
50'den de 20 çıxanda qalır 30 Newton. Kütləsi 6 kilogram olan cisim üfüqi səth üzərində düz xəttlə bərabər sürətli hərəkət edir. Bu cismə təsir edən sürtünmə qüvvəsinin qiymətini hesablayın. Sürtünmə qüvvəsinin düz duru yazsaq, sürüşmə sürtünmə qüvvəsi müəyyən şeydir. Yəni 0,3 vurulsun 6 vuraq 10. Bu da verir 18 Newton. Kütləsi 6 kilogram olan cisim 30 Newton dartı qüvvəsinin təsiri üfüqi istiqamətdə hərəkət etdirilir. Bu cismin təcilinin qiyməti 3 metr bölü saniyə kvadrat olarsa, sürtünmə qüvvəsinin qiymətini hesablayın. Biz bu cismin hərəkət tənliyini yazsaq, yazırıq ma bərabərdir, f dartı, çıxılsın f sürtünmə. Ona görə belə yazırıq ki, təcil dartı qüvvəsi eyni istiqamətdədir, yəni f dartı böyükdür f sürtünmədir. Bu ifadədən biz F sürtünməni tapsaq, F sürtünmə bərabərdir, F dartı çıxılsın MA, dartı qüvvəsi 30 Newtondur, 30 çıxılsın, kütləsi 6-dır, 6 vuraq 3. 30-dan da 18 çıxanda qalır 12 Newton. Yevən. Nəzəri bir sualdır. Hər birinin kütləsi 1 kilogram. Aralarındakı məsafə 1 metr olan iki cisim arasındakı qüvvəyə, cazibə qüvvəsinə bərabər olan fiziki kəmiyyət necə adlanır? Bunu düstur kimi yaza bilərik. J bərabərdir. F vuraq R kvadratı bölək M1 vuraq M2-dir. Yəni, əgər hər birin kütləsi 1 kilogram götürsək, M1 bərabərdir, M2 bu da bərabərdir 1 kilogram. R bərabərdir 1 metr götürsək, buradan alırıq J bərabərdir F. Deməli, bu qravitasiya sabitidir. Qravitasiya sabitinin mənası hər birinin kütləsi 1 kilogram, aralarındakı məsafə 1 metr olan iki cisim arasındakı cazibə qüvvəsidir. Açıq tipli suallara çatdıq, açar sözlərdir. Deməli, elastik mühitdə yayılan və səs duyğusu yaradan mexaniki dalğalar səs dalğalarıdır. İnsan qulağının qəbul edə bildiyi tezliyi 16 Hz ilə 20.000 Hz arasında olan səs dalğaları eşidilə bilən səs dalğalarıdır. Səs dalğası uzunluğa dalğa olduğundan həm qazlarda, həm mayələrdə, həm də bərk cisimlərdə yayıla bilir. Çünki eninə dalğa yalnız bərk cisimlərdə yayıla bilir. Ultrasəs tezliyi 20.000-dən yüksək olan, infrasəs isə tezliyi 16 Hz-dən kiçik olan insan qulağının eşidə bilmədiyi səs dalğalarıdır. Deməli, ardıcıllıq oldu 3, 5, 1, 2 və 4. Cümləni bir də başdan oxuyuram. Elastik mühitdə yayılan və səs duyğusu yaradan mexaniki dalğalara dalğalar səs dalğalardır. İnsan qulağının qəbul edə bildiyi tezliyi 16 Hz ilə 20 Hz arasında olan səs dalğaları eşidilə bilən səs dalğalarıdır. Səs dalğaları uzunluğa dalğa olduğundan həm qaz, həm mayələrdə, həm də bərk cisimlərdə yayıla bilir. Ultrasəs tezliyi 20.000 Hz-dən yüksək olan, infrasəs tezliyi 16 Hz-dən kiçik olan insan qulağının eşidə bilmədiyi səs dalğalarıdır. Burada sıxlıqların mayenin sıxlığından kiçik olan iki eyni kütləli cisim iplə qabın dibinə bağlanmışdır. Yəni, hər iki cisim üçün ro cisim kiçikdir ro mayenin. Yəni, Arximed ağırlıqdan böyükdür. Cisimlərə təsir edən Arximed qüvvələri və iplərdə yaranan gərilmə qüvvələri arasında hansı münasibət doğrudur? Arximed qüvvəsinin düsturunu yazsaq, F Arximed bərabərdir. Ro maye V cisim J, yəni Arximed qüvvəsi cismin həcmi ilə düz mütənasibdir. Buradan diqqət eləsəz, birincinin həcmi ikincindən iki dəfə çoxdur. Ona görə F Arximed 1 böyükdür, F Arximed 2-dən. Yəni, birinciyə təsir edən Arximed qüvvəsi ikincidən böyükdür, ya da 2 kiçikdir birdən. Bu halda gərilmə qüvvəsini tapsaq, T gərilmə bərabərdir, F Arximed çıxılsın MJ-dir.
kütlələri eyni olduğuna görə eyni kütləlidir. MJ-lər eynidir. Arximed'in böyük olanın gərilməsi də böyükdür. Yəni birincinin Arximed'i böyük olduğuna görə birincinin gərilməsi də ikincidən böyükdür. Cavab oldu 3 və 6. Yenə qeyd edirəm, ilk olaraq həcmə baxırıq. Həcmi böyük olan Arximed'i böyükdür və gərilmə də Arximed çıxaq MJ olduğuna görə Arximed'i böyük olanın gərilməsi də çox olur. 80 metr hündürlükdən sərbəst düşən cisim 2-ci saniyənin sonunda yer səthinə olan hündürlüyünü hesablayın. Sərbəst düşən cisimin yer səthinə olan hündürlüyünü tapanda yazırıq h çıxar jt kvadratı bölü 2. H düşməyə başladığı hündürlükdür. Yəni 80 çıxılsın. 2 saniyə sonra deyir. Ona görə 10 vuraq 4 bölü 2. Burada da 80-dən çıxırıq. Deməli 20-si. Bu da bərabərdir 60 metr. Düz xəttlər hərəkətindən iki maddi nöqtənin sürətinin proyeksiyasının zamandan asılı qrafikləri verilmişdir. Başlanğıc koordinatları eynidir K nöqtəsinə uyğun zaman anında. K nöqtəsinə uyğun zaman anında fikir verirsə, deməli cisimlərin sürətləri bir nöqtədə kəsişib, yəni hər ikisinin sürəti V bölü 2-dir. Ona görə cisimlərin sürətlərinin qiyməti eynidir. Doğrudur. Və cisimlərin hər ikisi x oxu istiqamətində hərəkət edir. Sadəcə bir yeyinləşəndir, iki yavaşlayandır. Cisimlərin hərəkət istiqaməti eynidir. Amma cisimlər görüşüblər yanlışdır. Çünki görüşərkən koordinatlar eyni olmalıdır. Yəni x1 bərabərdir x2 olmalıdır. İkinci cisimlər arasında məsafə sıfıra bərabərdir. Bu da yanlışdır. Çünki bu da sırf görüşmə halına uyğundur. Amma burada V verildiyinə görə cisimlərin görüşməsindən danışa bilmərik. Sadəcə sürətləri eynidir. Cavab 2-4. Və bundan sonrakında uyğunluq sualıdır. Şaqlı aşağı istiqamətdə hərəkət edən bu hissəyə xüsusi diqqət edin. V-si aşağıdır, yəni lift aşağı düşür. Liftin sürətinin zamanla asılı qrafiki verilmişdir. Qrafikin OA hissəsində. OA hissəsində lift yeyinləşən hərəkətdir. Aşağı yeyinləşirsə təcil aşağıdır. AB-də təcil sıfıra bərabərdir. BC-də yavaşlayır. Aşağı yavaşlayırsa təcil yuxarıdır. Ona görə OA hissəsində çəkini tapanda bura 1, 2, 3 yazıram. P1 bərabərdir M, J çıxılsın adı. Aşağı yeyinləşdiyinə görə çəkisi sükunət çəkisindən kiçikdir. Yəni 1-ə gedir A. Sonra ikincidə AB hissəsində isə artıq bərabər sürətli olduğuna görə P2 MJ-dir. Çəkisi sükunət çəkisinə bərabərdir. Yəni C. BC-də isə aşağı yavaşdan hərəkət elədiyinə görə P3 bərabərdir. MJ üstə gələdi. Yəni, çəkisi sükunət çəkisindən böyükdür. 3-ə də B. Burada zaman keçisi artır və azalır. Heç birinə getmir. Çünki bərabər təcili hərəkət isə çəki sadəcə sükunət çəkisindən bərabər, böyük və kiçik ola bilər. Bərabər sürətli olanda bərabər olur. Əgər təcil yuxarı olarsa, sükunət çəkisindən böyük olur. Yəni, sabit bir qiymət olur. Təcil aşağı olarsa, sükunət çəkisindən kiçik olur. Yenə sabit qiymət olur. Çatdıq situasiya sualına. Yenə situasiyanı diqqətli oxuyun və burada verilmiş məlumatlardan istifadə edərək bu aşağıdakı tapşırıqları həll edin. Situasiyanın şərti belədir ki, Elvin fizika fənnini çox sevir. Müxtəlif planetlərdə sərhüşmə təcili mövzusunu keçdikdə aldığı məlumatlar ona çox maraqlı gəldi. O xəyalən özünü kütləsi yerin kütləsinə bərabər radiusu 2 dəfə kiçik olan X planetində təsəvvür etdi. Bu planetdə sərhüşmə təcilini hesabladı. Sonra bu planetdə şaqlı yuxarı atılan cismin hərəkətini təhlil etdi. Situasiyanın içində bəzi verilənlər verilmişdir. Deməli, burada qeyd edir ki, özünü kütləsi yerin kütləsinə bərabər, yəni M planet bərabərdir, M yerdir. Radiusu 2 dəfə kiçik olan R planet bərabərdir, R bölünsün 2. Yerin radiusundan 2 dəfə kiçik olan planetdədir. İlk situasiya sualına deyir ki, yer səthi yaxınlığında sərbüşmə təcili 10 olarsa, Elvinin planetində yaxınlığında onun qiymətini hesablayın. Yəni, sərhüşmə təcilinin qiymətini hesablamaq lazımdır. Burada da biz sərhüşmə təcilini düsturun yazsaq,
J yer üçün bərabərdir. J M yer bölə R yerin kvadratı. Bu da bərabərdir. 10'dur. Verilən nədir? Bir şərtdə verilib ki, yer üçün qiyməti 10'dur. Və biz J planeti tapsaq, eyni düsturla böyük şeyini yerinə yazırıq. M planet bölək R planetin kvadratı. Burada əvəzləmə aparsaq, M planetin yerinə M yer yazırıq. Çünki onsuz da bərabərdir. R planetin yerinə R yer bölü 2 yazıb kvadrata yüksəldəndə olur. R yerin kvadratı bölünsün 4. Beləcə 4 qalxır yuxarı olur. 4 bıraq J M yer bölək R yerin kvadratı. Bunun 10 olduğunu bilirik. Yəni yer üçün çevrilmə təcili. 4 dəfə çox oldu. 4-ü 10-a vurduq. Bərabərdir 40 metr bölək saniyə kvadratı. Yəni kütləsi eyni, radiusu 2 dəfə kiçik olduğuna görə həmin planetdə çevrilmə təcili yerdəkindən 4 dəfə çox olur. Çünki radiusdan tərs kvadrat kəsildi. Deməli cavab 40 metr bölək saniyə kvadratıdır. Situasiya olduğuna görə hökmən həllin qaydasını da yazmanız lazımdır. 19-da. Elvin bu planetin səthi yaxınlığında cismi 20 metr bölə saniyə sürətlə aşağı yuxarı atarsa, o neçə saniyə sonra planetin səthinə düşər? Cismin planetin səthinə düşmə müddəti uçuş müddətidir. T uçuş bərabərdir 2 V0 bölə J-dir. Yəni J planet yazıram bura. 20 ilə atıb 2 vuraq 20 və planet üçün J-ni tapmışıq 40 bölünsün 40. Bu da verir 1 saniyə. 1 saniyə sonra yer səthinə düşür. Son situasiya sualına baxsaq. Burada da yer səthi yaxınlığında Elvinin çəkisi 440 Newtona olarsa, bu planetin səthində onun çəkisi nə bərabərdir? Öncə yerdə Elvinin kütləsini tapsaq, M bərabərdir. F yer bölünsün J-dir. J yerdir. Yəni 440 bölünsün 10 bərabərdir 44 kiloqram. Elvinin kütləsi 44'dür. Planetdə çəkisini tapsaq, burada planet yazıram. Bu da MJ planet. Yəni 44 vurulsun 40. Çünki planetdə səbir düşmə təcilini 40 tapmışdıq. Mütləq planetin öz səbir düşmə təcilini nəzər almaq lazımdır. 44 də 40-a vuranda verir 1760 Newton. Yəni 4 dəfə çox oldu. Sərləşmə təcili 4 dəfə böyük olduğuna görə Elvinin çəkisi də 4 dəfə çox olur. Beləcə 30 sualın hər birini izah elədim. Sağ olun, növbəti videoda görüşənə qədər.